İndi əlimizdə olan sənədlərə görə Cənub-Şumal məsələsi, Cənubi Azərbaycan sözü, nə İran Azərbaycanı yox, Cənubi Azərbaycan və Şumalı Azərbaycan sözü və bu şairləri yazdırma məsələsi, bu məsələni qaldırmaq, təşviq eləmək, deyərsən rusların göstərişi ilə olur. Bu barədə nə deyərsiniz? Mənim əlimdə, sizdə bəlkə var, mənim əlimdə sənəd yoxdur, amma beynə batan şey. Yani beyne batan şeydi. O zaman buna niye göre? Mesela haklı sualdı. Neden ötürü bizi bu mevzuda yazmaya qadağan eliyirdiler ama o kadar da yok. Niye ben Gülistan'ım qadağan oluyor? Niye çünkü sonra təşviq elədiler? İndi bu, yok. Ele ona kadar da vardı ama bir mesele var. Ben burada ittiham eliyirdim Rusya'yı. Eynəkli ağa. Bak. Məsələ bundadır ki, o Rusa xoşuna gəlmədi. Məlum məsələdir, tarixə əgər baxsa, tarixin müəyyən dövründə Azərbaycan İranın bütöv halda İranın himayəsində olur. Bu məlumdur. Amma sonralar bu İran sonuncu İran Rusiya müharibəsində bunu bölündü. Mənim etirazım bu bölünməyi. Niyə bölündü? Ya bu vahid olaydı, yani ayrıca. Ya da budur ki, hiç olmasa bir devletin himayesi.